gömrük orqanlarının fəaliyyətinə yanaşma, hətta da gömrük orqanlarının vəzifəli şəxslərinin özlərində belə sağlam deyil. Mən bunu yenə də ifadə edəcəm. Çoxlar elə başa düşürlər ki, gömrük orqanlarının fəaliyyəti birbaşa büdcə doldurmaqdan ibarətdir. Amma əslində qalsa gömrük orqanlarının əsas fəaliyyəti ölkə ərazisində tələb və təklifi idxal-ixrac fonunda təmin etməkdir, düzgün nizamlamaqdır. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamı Emindir. Bugünkü qonağım isə iqtisadçı ekspert Elçin Qurbanovdur. Elçin bəy, xoş gördük sizi. Əlbəttə, sevgi olsun. Təşəkkür edirəm. Elçin bəy, yəqin ki, məlumatınız var. Artıq 2022-ci il üçün büdcə layihəsi Milli Məclisə təqdim olunub. Bu büdcə layihəsində deməli vergi və gömrük orqanlarının xətti ilə nə qədər büdcəyə vəsait daxil olacaq, onlar da nəzərdə tutulub. Deməli, vergi orqanlarının xətti ilə 8 milyard 716 milyon, gömrük orqanlarının xətti ilə isə 4 milyard 300 milyon vəsait bu ilin büdcəsinə daxil olmalıdır. Bir iqtisadçı ekspert kimi necə düşünürsünüz? Dövlət büdcəsinin üzərinə bu qədər vergi yükünün, gömrük haqlarının yüklənməsi nə dərəcədə doğrudur? Yəni, sahibkarlardan bu qədər verginin toplanması, idxal olunan məhsullardan gömrük rüsumunun həddindən çox alınması demək deyilmi bu vəsaitin toplanması? Bir məsələni nəzərinizə çatdırım ki, 2022-ci ilin dövlət büdcəsi layihəsi barəsində Maliyyə Nazirliyinin xüsusi proqnozu olmuşdu. Bu, hətta ictimaiyyətə də təqdim olunmuşdu, bunu işıqlandırmışdılar. Mən bu arada biraz etiraz bildirdim. Bir qədər də mənə tənqidi yanaşdılar. Mən tənqidi yanaşdım əlbəttə ki, ilk növbədə. Bu da, bilirsinizmi, vergi daxil olmaları adətən ödəyimə nisbətdə nəzərə tutulur. Yəni, ölkə ərazisində istehsal olunan əmtəə və xidmətlərin dəyərinə münasibətdə vergi daxil olmalarının faiz dərəcəsi müəyyən olunur. Ötən il vergi daxil olmaları haradasa 10% civarlarındaydı. Mən bunu yəni, yuvarlaq şəkildə deyirəm. Amma təqdim olunan proqnozda isə 11,3% idi. Yəni, qeyri-neft üzrə 7 milyard 158 milyon manat vergi daxil olmaları nəzərdə tutulmuşdu. Bu da post-pandemiya dövründə, hələ də pandemiya bilirsiniz ki, hələ də tam bitmir, fəsadlarında olacaq, nə qədər yəni, dövlət yardımları da ayrıldı, sahibkarlıq subyektlərinin fəaliyyəti iflic vəziyyətə düşdü. Yəni, belə bir dövrün ardından birbaşa 2 milyarda yaxın yəni vəsaitin, yəni vergi xətti ilə büdcəyə daxil olmaları hesab edirəm ki, vergi yükünün həddindən artıq çox olması idi və bunun tənqidi yanaşdı. İndi isə yəni ki, Milli Məclisin müzakirəsinə təqdim olunan layihədə mən eşitdim ki, ardası 6,7 deməli milyard manat yəni vergi yığımlarının xəttində, yəni büdcə daxil olmaları nəzərdə tutulub. Bu da haradasa bizim yəni 11,7 üzr istəyirəm, 8,7 yox, o, mən qeyri-nefti nəzərdə tuturam. Bəli. Çünki nefti qoyaq kənara, çünki sahibkarların üzərinə düşən, sahibkarlıq subyektlərinin üzərinə düşən vergi yükünün yəni həcmi yalnız-yalnız qeyri-neftlə nəzərdə tutulur. Yəni qeyri-neft sektorunda yəni ki, əmtəə və xidmətlərin dəhnə tətbiq olmaqlar. Yəni, ödəyimə nisbətdə. Ona görə də yəni, hesab edirəm ki, yenidən 11,3%-dən aşağı düşüb, ondan bir qədər yüksək yəni ki, faizdə yəni ki, yer alacaq. Bu da bir qədər yəni, vergi yükünün əvvəlki vermiş proqnoza nisbətən aşağı salınması deməkdir. Buyurun. Ümumiyyətlə, sizin nəzərinizə çatdırım ki, Elçin bəy, bu il büdcə gəlirləri deməli 26 milyard 816 milyon proqnozlaşdırılır. Bunun da təxminən elə ikisi bir yerdə həm vergi gəlirləri, həm də gömrük haqqıdan toplanan gəlirlər 13 milyard eləyir. Neft fondundan isə təxminən 13 milyarda yaxın dövlət büdcəsinə transfer olunmalıdır. Belə görünür ki, demək olar 50% gömrük haqqından vergidən, 50% də təxminən neft fondundan transfer olunur. Ümumiyyətlə, bu 50%
gömrük haqqından və vergidən toplanan gəlirlərin qeyri-neft sektorunun gəliri kimi təqdim olunması doğrudurmu? Əlbəttə ki, yox. Yəni, biz çox insanlar iddia edirlər ki, bugün nəyə görə qeyri-neft sektorundan daxil olmalar, azdır neft daxil olmalar, büdcə təminatı, büdcə daxil olmaların əsas hissəsi neft gəlirləri sanılır. Mən isə buna biraz tənqidi yanaşıram nəyə görə. Biz də bilirsiniz, real sektorun inkişafı biz fikirləşdiyimiz səviyyədə deyil. Yəni, sahibkarlıq subyektləri, yəni, bu o demək sahibkarlıq subyektlərinin yüksək vergi yükünü təsir altına sala bilərik. Ona görə də mən sevinirəm ki, neft əsaslarının transferi bu sahibkarlıq subyektlərinin deməli, vergi yükünü yüngülləşdirir. Çünki bugün bizim Azərbaycanda, yəni Respublikamızda sahibkarlıq subyektlərinin hələ inkişafına böyük ehtiyacım. Bununla bağlı mən Dövlət Vergi Xidmətinin fəaliyyətini təqdir edirəm ona görə ki, təsəvvür edin ki, görün 2019-2020-ci illərdə mikro sahibkarlıq subyektlərinin inkişafı məqsədi ilə ciddi vergi güzəşləri tətbiq oldu. Bu da nə qədər sahibkarlıq subyektlərinin inkişafına şərait yarattı. Digər tərəfdən start-upların, klasterlərin vergi güzəşlərinin tətbiqidir. Bu 7-5 il müddətində sonra texnologiyalar parkının üzvləridir. Yəni, xüsusi status verilmiş vergi ödəyiciləri qrupu yaradıldı ki, onlar vergidən uzun müddətli azad olundular. Bu da inkişafı stimullaşdırmağa nəzərdə tuturdu. Hesab edirəm ki, yəni, Dövlət Vergi Xidmətinin apardığı islahatlar, yəni təqdim etdiyi proqnozlar həqiqidir və ədalətlidir. Amma iqtisadiyyatımızın qeyri-neft sektorunda bir çiçəklənmə inkişaf siz dediyiniz səviyyədə görmürəm. Yox, neft vəsaitlərindən istifadə bugünə qədər filan, yəni sahibkarlığın, qeyri-neft sektorunun inkişafından bağlı bu başqa bir mövzudur. Bilirsiniz, bu tamam başqa mövzudur ki, yəni ki, biz nəyə görə real sektoru bugünə qədər inkişaf elətdirə bilməmişik, bütçə gəlirlərindən, daha doğrusu neft gəlirlərindən bugün isə, yəni neftdən asılı vəziyyətdir. Bu tamam başqa mövzudur. Bizim üçün bugün sahibkarlıq subyektlərinin inkişafı, bu da məşğulluğun deməli, səviyyəsində müsbət təsir göstərəcək məsələlərdir, problemlərdir. Azərbaycan sosial dövlətdir, hüquqi dövlətdir, yəni bunu nəzərə almaq lazımdır. Elçin bəy, yəqin xatırlayırsınız, bir neçə ay bundan öncə idi, sərf etmirəmsə, Dövlət Gömrük Komitəsinin qarşısında bir qrup sahibkar aksiya keçirildi. Əgər sahibkarlara bu cür imkan yaradılırsa, bəs bu halda sahibkarlar niyə öz etirazlarını bildirdilər? Əksəriyyəti gömrük haqlarının həddindən çox olmasından, insanların, sahibkarların cibini soymasından danışırdılar. Bax, buna münasibətiniz o halda necədir? Mən dövlət gömrük orqanlarının fəaliyyətinə bir şey tənqid eləmişəm, doğrusu. Çünki gömrük orqanlarının fəaliyyətinə yanaşma, hətta gömrük orqanlarının vəzifəli şəxslərinin özlərində belə sağlam deyil. Mən onu yenə də ifadə edəcəyim. Çoxları ilə başa düşürlər ki, gömrük orqanlarının fəaliyyəti birbaşa büdcə doldurmaqdan ibarətdir. Amma əslində qalsa gömrük orqanlarının əsas fəaliyyəti ölkə ərazisində tələb və təklifi idxal-ixrac fonunda təmin etməkdir, düzgün nizamlamaqdır. Eyni zamanda onlar Mərkəzi Bankla birlikdə, qiymətləri nəzarətlə birlikdə ümumi komisyon fəaliyyət göstərməlidir. Amma təəssüflər olsun ki, bu kontekstdən yox. Eyni zamanda qeyd edim ki, yəni, yerli istehsalı kənar rəqabətdən qorumaq, məşğulluğun səviyyəsində nəzarət eləmək bu kimi prinsiplər özündə artıq. Amma təəssüflər olsun ki, bugün yanaşma tamam başqa cürədir. Ona görə də, mən bilmirəm də onlar hansı, yəni, gömrüklə bir lavasitə mənim özümün, yəni, hansı əməliyyatlarım olmayıb deyə, orada hansı kriteriyalar üzərində narazılıqlar yaranıb, onu bilmirəm. Deyirsiniz, yerli istehsalı qorumaq məqsədi daşıyır bu hallar bəzən. Ancaq yerli istehsal gördüyüm qədər həm yüngül sənayi, həm ağır sənayi Azərbaycanda inkişaf etməyib. Ümumiyyətlə, kənd təsərrüfatı da çox aşağı səviyyədədir. Bu halda yerli istehsalı qorumağa dəyərmi yaxşı?
ona görə idxal rüsumlarını qaldırasam? Yox, əvvəla gömrük tariflər haqqında qanuna baxsanız görərsiniz, yəni həmin o məsələlər, mövsümü rüsumlar filanlar nəyə görə tətbiq olunur? Yəni yerli istehsalçıların mənafeyini qorumaq, onu stimullaşdırmaq lazımdır bu hökmə. Yadınıza gəlirsən bir şey deyim, 2018-ci ildə hadisə ilə sizə misal gətirəcəm. Kənd təsərrüfatı istehsalı məhsulu bizdə əsasən tonuz, Gədəbəy, Bədəlov, Cənub zonasında kartop bitkisi yəni yerli bazarlara çıxa bilmirdi. Əsasən də xaricdən, İrandan və Türkiyədən, başqa ölkələrdən bəlkə də keyfiyyətsiz məhsulların əsasən ithalı geniş müsət almışdı. Təsəvvür edin ki, bazarlarda o qədər bazara əl almışdı ki, həmin o ithal məhsulları, yerli məhsullar demək ki, sahələrdə xarab olmuşdu. Mən sizin sualınıza məsəl gətirdim. Mən həmin rayonlarda olanda fikir verdim ki, nə qədər məhsullar elə sahələrdə xarab olur. İnsanlar hətta bir yaz saxlayırdılar. Yəni, çox pis, böyük bir problem vardı. O zaman mən gəldim, yazdım, bilədim. Yəni, bu bütün mətbuat orqanlarında, hətta Kənd Təsərrüfatı Nazirinə müraciət elədi. Nəysə, bir o son mərhələdə, hansı ki, məhsulun artıq böyük bir hissəsi soyuducularda, böyük bir hissəsi isə sahələrdə, kimin imkanı yox idi, sahələrdə xarab oldu. Kimin də imkanı var idi, biraz soyuducularda saxlandı. O da ki, demək olar ki, küllü miqdarda vəsait tələb edirdi. Yəni, məhsulun qiymətləri ciddi təsir göstərirdi, yəni bazarda. Və sonda, deməli, həmin o rüsumlar, xüsusi antidempinq və kompensasiya rüsumları tətbiq olundu və yerli məhsul sonda bazara çıxdı. Mən həmin vaxtı xatırlayıram, sizlə razıyam. Həmin vaxtı kənd təsərrüfatı məhsulları sahədə qalmışdı. Qiyməti də çox aşağı idi. Ancaq, məsələn, Azərbaycanda istehsal olunan avtomobillər var ki, Azərbaycan vətəndaşları o maşınları istifadə etmir. Yəni, onları almırlar. Onları almırlarsa, xaricdən gələn avtomobillərə yüksək rüsum tətbiq etmək doğrudur ki, Azərbaycan Gürcistan vasitəsilə gələn o köhnə maşınların bir bazarına çevrilsin, köhnə maşınların istifadə ediləcəyi bir məkana çevrilsin. Əslində qalsa, mən köhnə avtomobillər vasitələrinin ölkəyə gətirilməsini ağırlı bir iş saymıram. Çünki valyutanın xaricə lazımsız dəmir parçalarının belə çıxarılması deməkdir. Biraz bunu məhdudlaşdırmaq lazımdır. Amma rüsumlarla bağlı, yəni məlum olduğu kimi Azərbaycan istehsalçıdır. Yəni avtomobillər vasitələrini istehsal edir rəsmi artıq. Yəni, Asamaq da sonra Nazlifan, bəli. Nazlifan da bu modellər istehsal olunur. Mən onun dərinliyinə varmayacağım, nə cür istehsal olunur, hansı səviyyədə istehsal olunur? Azərbaycanın istehsal etdiyi avtomobili alan hansısa bir xarici ölkə var mı? Hesab eləmirəm ki, var. Bəlkə də 3-cü, 4-cü dərəcəli ölkələr var. Ancaq bugün bütün dünyada avtomobil istehsalına görə öndə dayanan ölkələrin avtomobil vasitələrini qoyub bizim əlbəttə ki, məhsullar dünya bazarında cavab verməzlər, yəni ki, standartlara mümkün deyil. Yəni ona görə, mən nəyə görə o misalı gətirdim? Yəni ki, istənilən halda antidempinq rüsumlarının tətbiqi vacibdir. Yerli istehsal mühafizə olunmalıdır, qorunmalıdır. Amma hansı səviyyədə, əlbəttə ki, bunun da bir bizdə problem, əsas problem ondan ibarətdir ki, istənilən deməli, rüsumlar, cərimələr, maliyyə sanksiyalarının həzmi müəyyən edilərkən göstəricilər, sosial iqtisadi göstəricilər nəzərə alınmır. Yəni ki, bunun hansı meyarlar əsasında müəyyən edilir, bax, o qaranlıq yaradır. Elçin bəy, yenə bu dövlət büdcəsinin vergi yükünə qayıtmaq istəyirəm. Bu dövlət büdcəsində vergi yükünün çox olması iqtisadiyyatımıza, sahibkarlığa mənfi təsirlər nədən ibarətdir? İlk növbədə deyim ki, vergi yükünün artımı bilavasitə qiymətlərin artımını getirir. Bu da inflyasiya üçün şərait yaradır. Və bir çox sahibkarlıq subyektlərinin sıradan çıxmasına şərait bir işsizliyə mənfi təsir göstərir. Sosial vəziyyətə mənfi təsir göstərir. Bu, yəni ki, əslində qalsa qarşısal olan hadisələrdir. Bu da vergi güzəşlərindən, yəni təyinatlı vergi güzəşlərindən tənzimlənməli məsələlərdir.
Sizin bir iqtisadçı kimi dərk edirsiniz ki, bu işsizliyə və digər fəsadlara səbəb olursa, bunu hökumət rəsmiləri də bilir ki, vergi yükünün çox olması iqtisadiyyata mənfi təsirlər var. Həm sahibkarlığa, həm işsizliyə təsir edir, qeyd etdiyiniz kimi. Bu halda bu vergi yükünü artırmaqda niyə maraqlıdırlar? Əzim, mən qeyd elədim ki, 438 milyon verilən prognozdan aşağı verilib. Yəni ki, bu elə özü o deməkdir ki, təqdim olunmuş prognoz qəbul olunmuyubdur. O ki, qaldı vergi yükünün elmi əsaslarına, ümumiyyətlə, iqtisad elmi qarşısında dayanan əsas məsələlərdən biri də vergi yükünün vergi ödəyiciləri tərəfindən hiss olunmaz səviyyədə təşkilidir. Yəni, bu iqtisad elmi qarşısında dayanan vəzifədir. İndi bunu nə qədər təşkil etmək mümkün olubsa, bütün sahələrdə problemlər var. Mən, yəni, əgər müqayisə eləməyə gəlsək, demək olar ki, ən şəffaf qurumlardan biri Azərbaycanda dövlət vergi xidmətidir. Bugün şəffaf düz onların da problemləri var. Bu ayrıca mövzudur, yəni sahibkarlıq subyektlərinin hüquq münasibətlərində problemləri olur. Amma bugün şəffaflıq, hesabatlıq mövzusunda irəlidə dayanan dövlət orqanlarından biri də İqtisadiyyat Nazirliyində dövlət vergi xidmətidir. Mən sizə deyim ki, bu həqiqətdir. Siz deyirsiniz ki, bəli, şəffafdırlar, hesabatlıdırlar. Ancaq adətən Vergilər Nazirliyi əvvəlki dönəmlərində bir korrupsiya, rüşvət mənbəyi kimi tanınan bir nazirlik idi. İndiki halda bu deyirsiniz ki, yoxdur. Ümumiyyətlə, bu qurumlarda, gömrük orqanlarında, vergi orqanlarında korrupsiya, rüşvətə qarşı mübarizə sizcə yetərlidir mi? Bilirsiniz, Azərbaycanda korrupsiya cəmiyyətin ən böyük bəlasıdır. Yəni, bunu hər kəs yaxşı bilir. Azərbaycanda hüquqi təsisatlar, yəni qanunvericilik bazası var bundan bağlı. Korrupsiyanın mübarizə haqqında qanun var. Cinayət qanunvericiliyi var, beynəlxalq müqavilələr var, bu arada qəbul olmuş normativ aktlar var. Lakin özü də tətbiq subyekti dairəsinə görə bilavasitə dövlət orqanları, publik hüquq şəxslər, bələdiyyə orqanları, vəzifəli şəxslərinin fəaliyyətində şəffaflığın təmin edilməsidir. Dövlətə inam etibarı, etimadın gücləndirilməsi məsələlərini və korrupsiya hüquq pozmalarının qarşısının alınması, müəyyən olunması və mübarizənin təşkili məsələlərini, insan vətəndaş hüquq azadlıqlarının təmin edilməsidir, sosial ədalətin qorunması kimi məsələlər özündə ehtiva edir. Amma doğrudur, orada bir məsələ, yəni maliyyə xarakterli tələblər müəyyən edən müddada vəzifəli şəxslərin hesabatlıq məsələsi nəzərdə tutulur gəlirləri haqqında. Amma bugün biz onu görmürük, yəni ki, məmurların hesabatlıq məsələsi, yəni ki, onların gəlirləri, əmlakları barəsində, səhmlərə sahib olduqları paylar barəsində filan barəsində, ümumiyyətlə, bütün gəlir və əmlakları barəsində ciddi hesabat verməlidirlər. Və bu, bugün gördüyümüz kimi, yəni ki, bu yoxdur. Məmurların hesabatlığını eşitmisinizmi? Təbii ki, hesabatları yoxdur. Hesabatları olsa, o boyda bilgiləri olmaz. Bir də ki, orada gəlirlər barəsində var qanunda. Amma təəssüflər olsun ki, xərclər barəsində yoxdur. Əgər gəlirlər barəsində şərti hesabat verilirsə və xərclər daha böyükdürsə, deməli, başqa məsələ korrupsiya halları hökmən var. Korrupsiya ilə mübarizə özü də yalnız orqanların üzərinə düşmür. Korrupsiyanın bütün təşkilatların mübarizə aparmalıdır. Bütün vətəndaşlar mübarizə aparmalıdır. Əgər cinayət və inzibati hüquq pozuntuları korrupsiya ilə bağlı müəyyən edilərsə, o zaman hüquq mühafizə orqanları yəni ki, hərəkətə keçməlidirlər. Bu vergi gömrük orqanlarına və digər sahələrdə korrupsiya necə müşahidə edirsiniz bu iqtisadi fəaliyyət sahələrində? Mən bir qədər əvvəl qeyd elədim ki, korrupsiya Azərbaycanda yoxdur, heç kim deyə bilməz. Əgər olmasa, mübarizə də elə olunmazdır. Bilirsiniz ki, burada siyasi iradə ilk növbədə tələb olunan məsələdir. Yəni, ölkə başsın siyasi iradəsində görürüz, korrupsiyanın bazı çağırışları var. Bəlkə də hətta PLTM təcrübəsinə görə, yəni çıraç yollarında bu vəsaitlərin digər əmrəti yaxınlaşdırılması, terörsün maliyyələşməsi
dönüşmesinde mübarizə haqqında qanun hüceyəsinə əsasən, yəni daha doğrusu bu sahədə bəlkə də beynəlxalq tədbirlərə ən çox ev sahibliyi eləyən Azərbaycandır. Yəni beynəlxalq tədbirlərdən gedir söhbət. Yəni ki, Azərbaycanda bununla bağlı tədbirlər görülür, amma nəticələr gördüyünüz kimi hansı səviyyədədir? Yəni bunun statistikası var. Zəhmət olsa statistikaya. Elçin bəy, beynəlxalq tədbirlərə deyirsiniz ki, ən çox Azərbaycan ev sahibliyidir. Ancaq yəqin siz də müşahidə edirsiniz, ilin əvvəlindən bu bahalaşmadan sonra insanların durumu getdikcə də ağırlaşır. Beynəlxalq tədbirlərə ev sahibliyi etməkdənsə öz vətəndaşımıza daha yaxşı güzəran yaratmaq doğru deyilmi? Əlbəttə ki, bizim dövlət siyasətinin də vətəndaş dayanır, vətəndaş nifahı dayanır. İndi bilirsiniz, sizin sualınız bilavasitə kəskin şəkildə vurulubdur. Əlbəttə ki, siz deyən doğrudur və siz Azərbaycan hüquq dövlətdir. Konstitusiyanın 7-ci maddəsində təsbit olunduğu kimi və bu da hüquq dövlət anlayışı da insanların təbii hüquqlarına əsaslanan qanunların şah olduğu dövlətdir. Və qanunların şahlığı isə, yəni bu prinsiplər isə, yəni hüququn hökmranlığı qanunun ali prinsipləri bütün dövlət orqanlarında təcəssüm etməlidir, onların fəaliyyətini təcəssüm etməlidir. Əlbəttə ki, bu prinsiplərin tətbiqi bir sıra əməl işlərin görülməsi üzərindən baş verə bilər. Bugün problemlərimiz var, axsıyırıq, korrupsiyonunda mübarizədə axsıyırıq, yəni sosial tələblərin qarşılanması problemləri sayəsində də axsıyırıq. Əlbəttə ki, bunun biraz da mən sizə haşiyə çıxara deyəcəyim ki, bütün bunların qayəsində maddədən daha çox mənəvi problemlər dayanır. Azərbaycanda heç kəs mənim incinməsinin ən böyük problemi şəxsiyyət problemidir. Yəni bu mənəviyyat məsələsində. Korrupsiyayla, o zaman qanunlara əməl etmə bu bilavasitə insanın fərdi keyfiyyətlərinə bağlı məsələdir. Nə qədər qanunlar ağır olsun, daha doğrusu nə qədər qanunlar sərt olsa da, sərtləşdirsə belə insanların əxlaqı, hər kəs əxlaqına görə qanunlara riayət edə bilir. Yəni, bunu nəzərə almaq lazımdır. Təbliğat getməlidir, təşviqat getməlidir. Dövlət xalqın tərbiyəsi ilə məşğul olmalıdır. Kütləvi informasiya vasitələrindən, incəsənətlə və s. vasitələrindən məşğul olmalıdır. Təəssüflər olsun ki, bizdə bu təbliğat yoxdur. Yəni, bu təbliğat demək olar ki, sıfır səviyyəsindədir. Elçin bəy, bu günlərdə yəqin ki, məlumatınız var, diqqət etdinizsə, bu xaricdən idxal olunan avtomobillərin və telefonların qeydiyyatə alınması məsələsi çox müzakirə olunur. Bəzi sosial şəbəkələrdə insanlar düşünürlər ki, bu avtomobillərin daha da bahalaşmasına təsir edəcək. Bununla bağlı Dövlət Gömrük Komitəsi açıqlama verdi ki, bu məsələ bizə aid deyil. Bu məsələ hansı dövlət qurumuna aiddir və ümumiyyətlə bu avtomobillərin və eyni zamanda telefonların rüsumunun qaldırılması bunların qiymətinin artmasına təsir edəcəkmi? Əlbəttə qiymətlərin artmasına təsir edəcək. İstənilən halda rüsum qalxanda, vergilər qalxanda qiymətə təsir göstərməlidir. Qeydiyyat rüsumları və yaxud da gömrük rüsumları, tətbiq olunan vergilər qiymətə təsir göstərəcək. Buna təsir düşə bilməz. Amma gömrük orqanının fəaliyyəti onun qeydiyyatını aparmaq deyil ki, gömrüyə aid məsələdir. Onun qeydiyyatı, avtomobil vasitələrinin dövlət qeydiyyatını aparan dövlət yol polisidir. Yəni ki, insanlar gömrüyə müraciət etməklə, gömrüyə ancaq gömrüyə aid məsələlərdir. Yəni onun gömrük haqqının tutulması və onun müvafiq sənədləşməsi işin həyata keçirir, vergilər, dövlət büdcəsinə ödənilməsi, haqsız vergisidir, əlavə dəyər vergisidir, tətbiq olunan vergi, qanunla müəyyən olmuş vergilərin tutulub dövlət büdcəsinə ödənilməsi məsələsindən ibarətdir. Amma onun qeydiyyatının, dövlət qeydiyyatının, dövlət nişanı alınması filan bu gömrük orqanına aid edilir. O cümlədən də mobil telefon rabitə vasitələrinin qeydiyyatı əlbəttə ki, gömrük orqanına aid olunmaz, mobil rabitə operatorlar. Məsələdir, insanlar indi orada təyinatını düz seçmirlər müraciət. Əsas avtomobillərlə bağlı bir müzakirələr gedir ki, bu qiymətlərə çox ciddi təsir edəcək deyə. Bilirsiniz, mən əslində qalsa avtomobillət vasitələrinin gömrük rüsumlarının artırılmasını problem saymıram. Yəni,
daha vacib məsələlər var, daha vacib. Niyə elə vacib məsələ deyilmi, Elçin bəy? Hər kəsin avtomobil sürmə hüququ varsa, niyə bahalı maşınları ancaq yüksək təbəqədən olan insanlar sürməlidir? Mən bu məsələ barəsində bir şey deyə bilmərəm. Yəni, ümumiyyətlə, avtonəqlət vasitələrinin idxalı məsələsi bu biraz ziddiyyətli məsələdir. Çünki fikir verin siz, daha çox rüsumlar hansı avtomobillərə tətbiq olunur? Ekoloji cəhətdən təhlükəli, mühərrikin həcmi böyük. Bəli. Və elektrik avtomobilləri ədəbi, yalnız ədəbi tətbiq olunur. Heç onlara demək olar ki, aksiz vergisi tətbiq olunur. Gedib bundan alıb söylemek lazımdır. Gedib, əlbəttə ki, gedib mühərrikin həcmi yüksək alacaqsınız, onunla tətbiq olunan gömrük üstünləri yüksəkdir. Mən gömrüyü bundan bağlı gömrüyün fəaliyyətini tərifləmək istəmirəm. Amma bir qədər də insanlar öz seçimlərində həm ekonomisiniz. Baxın, gömrük çəkilmiş Avropa ölkələrində insanlar hansı avtomobil vasitələrinə istifadə edir. Almaniyanın özü bütün dünyaya hələ ki bizdə elektrik hibrid avtomobillər geniş yayılmır. Geniş yayılır demək olar ki. Demək olar ki, çox sürətlə yayılır. Zəhmət olmasa baxın, yəqin Avropa ölkələrində hər hansında olmuşsunuz. Almaniyada baxın görün hansı ki bütün dünyaya iri mühərrikli, orta mühərrikli avtomobil vasitələri ixraz edir. Baxın görün orada əhali yerli əhali nədən istifadə edir. Almanya onsuz da ölkələrini qorumaq üçün ekoloji cəhətdən hibrid avtomobillərinə üstünlük verir. Hələ ki, bizdə heç ekoloji cəhətdən də Bakı şəhərində yaşamaq mümkün deyil. Nəyə görə? Çünki avtomobil vasitələrinin sıxlığı və iri həcmli mühərriklərin mühərrikli maşınlarda avtomobillərinə istifadə olunması onu gətirib çıxaracaq. O görə bu məsələ biraz düşüncə məsələsidir və hər problemin qarşısında bir şuur dayanır, yəni fərdi düşüncə dayanır, əxlaq dayanır. Bunu biraz başqa cür yanaşmalı. Əlbəttə gedib 7 kub santimetr gedib avtomobil vasitəsi alanda siz 10 minlərlə gömülürsünüz. Daha doğrusu aksız vergisi ödəyəcəksiniz. Elə ucuz maşınları da alıb gətirənlər qeyd edirlər ki, tutaq ki, Gürcüstan vasitəsilə gətirdikləri avtomobili orada 5000 alırlarsa da bizim Azərbaycanın gömrük xidmətində orada 5000 də üstünə pul ödəyirlər. Yəni bu iki qat olması doğru deyil ki, yaxşı. Gömrük orqanının ən böyük problemi, mən birisi yazımda da bildirmişəm. Gömrük orqanlarının ən böyük problemləri onların ümumiyyətlə, indi son vaxtlar baxırlar ancaq. Invoice-a invoisi nəzərə almamalar. Yəni ki, şəxs vətəndaş və yaxud da ki, hansı ümumi şəxsin xəttindən avtomobil vasitəsi və yaxud da digər əmtə alınan, daha doğrusu idxal olunan vaxtı orada rəsmi, yəni qiymət nəzərə alınır. Birbaşa götürüb bazar qiymətini nəzərə alınır. Bazar qiymətini də nəzərə alınır. Əlbəttə ki, əmtə və xidmətlərin dəyəri ölkədə qalxacaq. Yəni, 5 manata alınmış yəni əmtə idxal olunan vaxtı o 5 manata alındığına uyğun ona gömrük rüsumu vergi tətbiq olunmur. Yəni, bütün hallarda düz etmirlər, deməli? Bazarda deyiz, bunun qiyməti 10 manatdır. Bu gömrüyün yerli bazarın nə işi var? Yəni, bazar qiymətini götürürlər deyə, hətta... Bütün hallarda düzgün etmirlər? Əlbəttə düzgün etmirlər. Bu, vergi orqanlarının... bilavasitə belə deyək də fəaliyyətinə müdaxilə yaradır. Təsəvvür edin ki, əlavə dəyər vergisini gömrükdə alırlar. Həmin əlavə dəyər vergisini əslində qalsın, əlavə dəyər vergisini bir sizdə yaranan, vergi tutulan övrədən insanlara vergi məbləri ilə əvəzləşdirilməli vergi məbləri arasında fərqi tətbiq olunur, fərqi bərabərdir. Və elə bir qiymət tətbiq olunur ki, əlavə dəyər vergisi tətbiq olunur ki, sonra həmin o əmtə ölkə ərazisində satışı təşkil olarsa, təqdim olunarkən əlavə dəyər vergisi yaratmır demək olar ki. Əslində qalsa yaratmır. Və sonda vergi orqanı mənfəətdə geriləyir. Fikrimi izah edə bildim sizə. Mənfəətdə geriləyir. Çünki gömrük orqanının fəaliyyətində, yəni vergi orqanının fəaliyyətində ciddi müdaxilələr yaranır. Yəni burada çarpazlaşıbdır. O da şəffaf aparılmadığına görə. Mən bu arada geniş mövzuda məqalələr vermişəm. Çox sağ olun Elçin bəy, təşəkkür edirəm.